Evdən çəkilən video nömrə 4-də xoş gəlmisiniz. Və sizin üçün bu gün yenilik 11-ci otaqdan çəkilən video. Bir dənə izləyici məndən xahiş elədi ki, can't və be able sözlərinin fərqini başa salım. Bunu sevə-sevə -sev eləmək istəyirəm bu videoda. Ümumiyyətlə be able to daha formaldır. Bunu yəni, lapa niyətlə desək, bəzi cümlələrdə ikisini də istifadə eləyə bilər, amma be able deyəndə daha formal səslənirsiniz. Məsəl üçün I wasn't able to make a call because I, I ran out of minutes. I ran out of minutes. Or I couldn't call because I ran out of minutes. I was, wasn't able to daha uh, başka misalları desəm, uh, I am not able to work from the office these days due to uh, isolation. daha formal səslənir. I can't work from office these days because of a isolation. İndi isə ikinci en böyük fərqi demək istəyirəm. Ümumiyyətlə be able to nəyisə öhdəsindən gəlmək, bacarmaq deməkdir. Hansısa bir çətinlik varsa ya da məhdudiyyət varsa, onda be able deyirik. Məsəl üçün yaş məhdudiyyəti, fiziki məhdudiyyət, uh, hansısa bizdən aslı olmayan məhdudiyyət. Məsəl üçün deyə bilərək ki, the child is not able to read yet. Because he is only three years old or she's not able to walk due to her leg injury or uh, I'm not able to drive because I don't know how yeah or I wasn't able to say a word because I did not speak English. Canti saidhab is asla daha belə ahadişlərdəndir. Uh, Məsələn, I can swim, I can jump, I can run, I can dance. I can't call you right now. I'm busy. The able to sözünə qayıtsaq ability və disability var. Bəli, yadımıza saxlaya bilərik. Disability fiziki məhdudiyyətlər deməkdir. People with disabilities. Ability is əbəyarıq deməkdir. Və ona görə də hansısa bir xüsusi bacarıq bizə lazım olanda biz ona able to deyə bilərik həmişə. Amma can't not necessary. I can't call you right now. Orda bacarıq lazım deyil. I can dance. Orda da bacarıq lazımdir. I can dance sadəcə rəqs eləməkdə. I'm not able to dance. Mən uh, rəqs elə bilmirəm çünki ola bilər ki, hansısa fiziki ki problem var. Ümid edirəm ki kömək oldu və gələn videolarda görüşərik.